Rusiya Federasiyası Dağistan Respublikasının prezidenti Ramazan Abdullatipov, Dövlət Bayrağı meydanı haqqında ətraflı məlumat verdi. Bildirildi ki, 2007-ci ilin noyabr ayının 17-də prezident İlham Əliyev Bakıda Dövlət Bayrağı meydanının yaradılması barədə sərəncam imzalayıb, elə həmin il dekabr ayının 30-da paytaxtın Bayıl qəsəbəsində Dövlət Bayrağı meydanının təməli qoyulub. 2010-cu il sentyabr ayının 1-də isə prezident İlham Əliyevin iştiraki ilə meydanın təntənəli açılış mərasimi olub. İnşa olunan dağın hündürlüyü 162 metrdir. Rusiya Federasiyası Dağistan Respublikasının prezidenti Ramazan Abdullatipov Dövlət Bayrağı Müzeylə də tanış oldu. Muzeydə müxtəlif dövrlərdə Azərbaycan arasında mövcud olan dövlətlərin bərpə və bayraqları nümayiş olunur. Burada həmçinin Azərbaycanın müxtəlif illərdə qəbul olan konstitusiyaları, dövlət atributları da var. Dövlət bayrağı muzeyində Guinness Dünya Rekordları təşkilatının Azərbaycanın dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikat da nümayiş olunur. Muzeylə tanışlıqdan sonra Ramazan Abdullativov xatirə kitabına ürək sözlərini yazdı. Ali qonağa xatirə hədiyyələri təqdim olundu. Vaqif Həsenov, Zardadaşov xəbərlər.